Əziz dostlarım, Qəbələdə 70 sot torpaq sahəsi kanat xəttinə Qəbələnd parka yaxın premium küçədə, ən bahalı küçədə 70 sot torpaq sahəsi. Sotu 12 min manatdan. Belə torpaq sahəsini əgər buranın sahibi bölməyə razı olsaydı, heç 15-16 mindən də vermək, yəni uduzardı deyərdim. Amma topa satır deyənə 12 min manatdan təklif eləyir. Dağların gözəl mənzərəsi hər tərəfdən, bax orada yoldu, qabaq da yoldu, aşağı tərəfdə yoldu, hər tərəfdən çıxış vermək olur. Çox super, hər şeyə yarayan bir torpaq sahəsidir. Bütün kommunal xətləri var. Sotu 12 min manatdan təklif olunur. Pulun bir hissəsini mənzillə, barterlə danışmaq olar. Bir hissəsini, cüzi bir hissəsini mənzillə, barterlə danışmaq olar. İçərisində fındıq ağacları, digər meyvə ağacları və s. var. Ən əsası pulla ölçülməyən bu gözəl dağın mənzərəsi. Asfalt küçədir. Buradan kanat yoluna piyada da getmək olar. Qəbələnd parka çox yaxındır. Ümumiyyətlə bu ərazidə torpaq sahəsi demək olar ki, qalmayıb. Burada başqa nəyə qeyd etmək olar? Yəni burada dümdüz torpaq sahəsini düzləşdirmək filan belə şeylərə ehtiyac yoxdur. Çox əlverişli yerdədir. Yaxınlığında satışda olan mülklər 2 milyon, 3 milyon dəyərində olan mülklərdir. Yəni sadə bir yer, küçə deyil. Kimə maraqlıdır, bizə zəng eləsin. Gəlsin söhbətləşək. Sövdələşək. Bir-birimizə öyrəşək. Həm nəsə eləyək də, nəsə eləmək lazımdır.